hadisə Bakıxanov rayonunun Məhsəti Gəncəvi küçəsində yerləşən bax bu marketin qarşısında baş verib. Belə ki, Səbuhi Əhmədli adında şəxs marketdən çıxarkən 3 nəfər burada onun qarşısını kəsib. Aralarında baş verən mübahisə zamanı 3 nəfərdən biri Səbuhi Əhmədli 1998-ci il təvəllüdlü Səbuhi Əhmədliyə 3 dəfə bıçaq zərbəsi endirib və nəticədə Səbuhi Əhmədli dünyasını dəyişib. Aparılan araşdırmalar zamanı, yəni marketin kamerasından artıq xəsarət yetirən şəxsin də kimliyi məlum olub.